Şehidimiz Mirnağ Qasımoğlu Şərifov 20 avqust 1995-ci ildə Cəlilabad rayonunun Bəcravan kəndində dünyaya göz atmışdır. Azərbaycan Silahlı Qüvvələrinin gizri olan Mirnağ Şərifov 2020-ci il sentyabr 27-sindən Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olması üçün başlanan vətən müharibəsində iştirak etmişdir. Fizuli Cəbrayıl istiqamətində gedən döyüşlərdə vuruşmuşdur. 21 oktyabr 2020-ci ildə döyüş tapşırığını yerinə yetirməsi zamanı şəhid olmuşdur. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti Vali Başkomandanı olan İlham Əliyevin 15-12 ay 2020-ci il tarixi sənədinə əsasən Mirnağ Şərifov şəhid olduqdan sonra vətən uğruna medalı ilə təltif edildi. Azərbaycanın Kəlbəcər rayonunun işğalda azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi gerliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti Vali Başkomandanı olan İlham Əliyevin 29-12 ay 2020-ci il tarixi sənədinə əsasən Mirnağ Şərifov şəhid olduqdan sonra Kəlbəcərin azad olmasına görə medalı ilə təltif edildi. Azərbaycanın Şər rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi gerliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti Vali Başkomandanı olan İlham Əliyevin 29-12 ay 2020-ci il tarixi sənədinə əsasən Mirnağ Şərifov şəhid olduqdan sonra Şuşanın azad olmasına görə medalı ilə təltif edildi. Azərbaycanın ərazilərinin işğalda azad olması zamanı döyüş təmsilçilərinin və xidmət vəzifələrini yerinə yetirən zaman fərqləndiyinə görə Azərbaycan Prezidenti Vali Başkomandanı olan İlham Əliyevin 30-12 ay 2020-ci il tarixi sənədinə əsasən Mirnağ Şərifov şəhadət yüksəldikdən sonra hərbi xidmətlərə görə medalı ilə təltif edildi. Allah sənə rəhmət etsin, qəhrəman şəhidimiz, ruhun qarşısında baş əyirəm.